Salam. Sınaq məqsədi ilə Gəncəyə atılan raketlərin qurbanı olmuş uşaqların, Xocalıda bölgə terrorunun öldürdüyü körpələrin qatilləri, beynəlxalq məhkəmələrdə mühakimə olunmayınca uşaq müdafiəsi günü söz söyləmək mənə çətindir. Qarabağ savaşı başladığı gündən 30 mindən artıq şəhid vermişik və bu şəhidlərin sırasında mələk şəkilli uşaq qurbanlarımız da az olmayıb. Ermənistanda keçiriləcək seçkilərə təsir eləməyə yönəli, Azərbaycan-Ermənistan sərhəddində baş verən son silahlı təxribatlar Qarabağ ocağının ermənilər tərəfindən yenidən tüstüləndirildiyini bir daha gündəmə gətirmiş oldu. Bu isə o deməkdir ki, Azərbaycan hüququ gecikib. Biz elə birinci Qarabağ savaşı zamanı qətlə yetirilmiş uşaqlarımızın müdafiəsini dünya hüquq müstəvisinə çıxara bilməmişik. Biz elə 44 günlük savaş zamanı hələ ki təyin olunmamış ərazilərdən dinc Azərbaycan şəhərlərinə atılmış, qadağan olunmuş silahların arsenalını dünya məhkəmələrinə çıxarmamışıq. Biz hələ işğaldan azad etdiyimiz ərazilərdə baş verən qanun pozuntularını sona qədər protokollaşdırmamışıq. Bugün bütün dünya uşaqlarının beynəlxalq müdafiəsi günüdür. Azərbaycanda hər bir kişi öz uşağını müdafiə edir. Buna mənim şübhəm yoxdur, sizin də. Bu bizim milli xüsusiyyətimizdir, adətimizdir. Amma mən bundan danışmıram. Mən heç sizə başqasının uşağını bu kapital dəyərli reallıqda müdafiə edin deyə də müraciət etməyəcəyim. Mən sizdən sadəcə bütün uşaqlara öz uşağınız kimi baxmağınızı xahiş eləyəcəm. Uşaqların müdafiəsi ancaq müharibə şəraitində həyata keçirilmir ki. Bugün statistikaya görə bilirsiniz nə qədər ailələr dağılır. Bundan xəbəriniz varmı? Bu ayrılmaların əziyyəti ilk növbədə uşaqların çiyninə düşür. Bilirsiniz Azərbaycanda nə qədər tək ana yaşayır? Uşağını tək böyüdən qadın var. Nə qədər məktəb yaşlı uşaq əməyindən yararlanan müəssisələr, özəl şirkətlər var. Təhsil almaq istəyən ailəsinin isə bu böyük və bahalı imtiyazı gücü çatmayan nə qədər uşaq var. Bilirsiniz nə qədər azərbaycanlı uşaq Suriyada və digər dini savaş aparan ölkələrin hərbi düşərgələrində hələ də yaşamaqdadır. Mən sizə fond açıb həmin uşaqları himayəyə götürün demirəm, amma mən ailə, qadın və uşaq problemləri ilə məşğul olan komitəni də bugün təftiş elə bilərəm. Mən sadəcə bugün həmin faktların Azərbaycanda mövcud olduğunu xatırladıram və bu problemlərin həll olunmasında məsuliyyət daşıyan məmurlara və qurumlara ölkə başçısını misal çəkirəm. Problemi həll etmək üçün onun üstünə getmək lazımdır. Onu unutmaq, unutdurmaq və ona göz yummaq gərək deyil. Azərbaycanda uşaq da var. Onların problemləri də. Uşaq pulunun verilməsi məsələsi də düşünürəm çox aktualdır. Bununla belə Azərbaycan uşaqlarının bir böyük imtiyazı var ki, bu imtiyaz digər dövlətlərdə bizim qədər yoxdur. Biz uşaqlarımıza təhsil verməkdə maraqlıyıq. Nəyin bahasını olur olsun, hər bir ata Azərbaycanda öz uşağını oxutdurmaq istəyir. Bu fakt cahillikdən müdafiədir. Mən şəxsən həmin bu savadlı uşaqlardan çox şey gözləyirəm. O cümlədən də real və inkişafda olacaq Azərbaycanı da.